Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 19-unda Xankəndi şəhərinin Zəfər meydanında Konqres mərkəzinin tikintisi ilə tanış olub. RTV Azərtaca İstinadən xəbər verir ki, dövlətimizin başçısına görüləcək işlərlə bağlı məlumat verilib. Bildirilir ki, mərkəzin binası 4 mərtəbədən və bir zirzəmi qatından ibarət olacaq. Buradakı oteldə ümumilikdə 102 otaq inşa ediləcək. Otaqlardan 91-i standart, 4-ü suit, 4-ü isə eksekutiv qonaq otaqlardır. Digər 3 otaq isə sağlamlığı məhdud insanlar üçün nəzərdə tutulub. Bundan başqa mərkəzdə restoranlar, ölkə və beynəlxalq əhəmiyyətli tədbirlərin keçirilməsi üçün ən müasir tələblərə uyğun şərait yaradılacaq.